Assalamualaikum. Mening ismim Yunusov Tajibay. Data o'quv markazini veb dasturlash yo'nalishi bo'yicha 2 oydan buyon o'qiyapman. Internetda dasturchilarning videolarini ko'rib, IT sohasiga qiziqqanman. O'zim asosiy yo'nalishim moliya sohasi, lekin qiziqishim sababli IT sohasini o'rganib yuribman. Dərslərini başlaşımıza 2 ay boşuna qaramasdan HTML, CSS, Bootstrap texnologiyalar və PHP, JavaScript dərslərini məlum dərəcədə öyrəndim. Dərs davamında yetərli bilimlərə gəlib ondan keyin özümü birinci web sayt açı niyyətim var. Mənə motivasiya verən onlar sabı, mən özümü tengdaşlarımı eşitdirmə yuxarı nəticələrini görüb, nə üçün sənə üçün niyyət bilmiyisən deyən sualınız var, şundan motivasiya alamam.